gördüyün kimi düyünü suda qaynadırıq ilk növbədə. Duzunu əlavə edirik və düyü tam bişdikdən sonra, biraz həlim olduqdan sonra artıq göyü əlavə etdik və biraz göy qaynadıq bişdikdən sonra soyuducuya qoyasıq. Və ondan sonra digər ləvazimatları əlavə edəcəyik. O ləvazimatları bir də tərkibə sadalaya bilərsən, zəhmət olmazsa? Bəli, bəli. Bildiyiniz kimi bunun tərkibində qatıq 1 kg, düyü yarım kg, əlavə olaraq kişniş, kəvər, ispanak, kərəöz, zövqə uyğun dağ kişnişi də vurmaq olar. İstəsək, yaya sərin olduğu üçün, yəni sərinləşdirici olduğu üçün nanə də əlavə edə bilərik, quru nanə də əlavə edəcəyik. Sarımsaq və duz bundan ibarətdir, soyuq ayran dovğası. Və əlavə olaraq da yay tərəvəz qızartmaları gördüyünüz kimi pomidor, biber, badımcan, soğan və göyərtidən ibarətdir. Ona da bir neçə diş sarımsaq əlavə edəcəyik.